Bir neçə gündür müşahidə edilən kəskin istilər Salyanda təcili yardım stansiyasının əməkdaşlarını hərəkətə gətirib. Adi günlərdən fərqli olaraq indi stansiyaya müraciət edənlərin sayı xeyli çoxalıb. Salyan təcili yardımı. Son günlər ölkə ərazisində havaların anormal keçməsi Salyandan da yan keçməyib. Artıq bir neçə gündür davam edən isti hava şəraiti rayon təcili təxirəsalınmaz tibbi yardım stansiyası həkimlərinin işini bir qədər də artırıb. Daha doğrusu, adi günlərdən fərqli olaraq müraciət edənlərin sayı xeyli çoxalıb. Əgər əvvəllər gün ərzində stansiyaya 20-25 nəfər müraciət edirdisə, indi bu rəqəm 30-35-ə çatıb. Say artımından yanaşı, bu halsızlıq, təzyiq, əvvəllər bizə təzyiqin, arterial təzyiqin yüksəkliyi ilə bağlı müraciətlər olurdu. İndi ən çox təzyiqin düşməsi ilə bağlı olaraq, halsızlıqla bağlı olaraq, baş gicəlmə, ürək bulanma, bu cür halsızlıq kimi şikayətlərlə bizə müraciətlər demək olar ki, artıb. Bununla yanaşı, halının pisləşdiyini görən bəzi vətəndaşlar stansiyaya gələrək müayinə olunurlar. Halsızlıq vardı məndə, baş gicəlmə vardı, gəldim bura. Müayinə elədilər. Sağ olsunlar, yardım olundu. Həkimlər belə hallar yaşanmasın deyə gün vurmadan qorunmaq üçün sakinlərə açıq havada çox olmamalarına məsləhət görür. Əhaliyə onu məsləhət görərdim ki, havaların belə kəskin isti keçməsi ilə bağlı olaraq birbaşa günəş şüasının altında çox olmasınlar, günün müəyyən dövründə 11-dən 5-ə qədər kölgədə olsunlar, maye qəbulunu artırsınlar, özlərini qorusunlar. Kəskin istilərin düşdüyü gündən indiyə qədər təcili yardım stansiyasına hələlik gün vurma halları ilə bağlı müraciət edən olmayıb. Lakin son 10 gündə təcili yardım stansiyasına müxtəlif xəstəliklərdən əziyyət çəkən 300 nəfərə yaxın vətəndaş müraciət edib. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.